Turizm sektorunda çalışanlar 2021-ci ilin yay mövsümünə dək koronavirus pandemiyasının yayılma tempinin azalmaqda davam edəcəyinə, nəticədə turizm sektorunun dirçəlişinin başlayacağına ümid edirlər. Bu sahə üzrə mütəxəssislər hesab edirlər ki, hər şey ölkədə koronavirusa qarşı aparılan mübarizə tədbirlərinə vətəndaşların da dəstək olmasından, vətəndaş məsuliyyətinin nəhayət ki, pandemiyaya qalib gələ bilməsindən asılıdır. Xaricdən Azərbaycana gələn turistlərin mümkünlüyü olarsa, təbii ki, turizmin inkişafı daha da güclü gedə bilər, irəli gedə bilər. Amma yerli turizmə qalanda, bugünkü gündə müşahidə olunan turizm potensialı otellərdə həftə sonu olan turizmdir, yəni həftə sonu otellər dolu olur, amma həftə içi, yəni həmişəki kimi, bu boşluq müşahidə olunur və onunla əlaqəli olaraq yəni turizm infrastrukturunun inkişafına əsas təkan verən xaricdən gələn turistlərin hesabına baş verir. Bir sıra ölkələrdə koronavirus üzərində qələbənin elan edilməsi ümidləri daha da artırır. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Müşfiq Məmmədli deyir ki, dövlət səviyyəsində bir ildən artıqdır ki, koronavirusa qarşı ciddi və keyfiyyətli mübarizə tədbirləri görülür. Amma həkim deputatın fikrincə bu məsələdə vətəndaşlardan, onların virusdan qorunma tədbirlərində iştirakından çox şey asıldı. Qarşıdan isti aylar gəlir. Hər bir vətəndaşın, hər bir Azərbaycan vətəndaşının təbii ki, həm istirahət etmə hüququnu həyata keçirməsi üçün, həm də normal həyata keçirməsi üçün çox uyğun və mümbit bir şərait yarana bilər. Bundan ötürü ilk növbədə bizim atacağımız adımlar ondan ibarətdir ki, vaksinasiya olunmamış insanlar vaksinasiya prosesində yaxından iştirak etsinlər və vahid vaksin strategiyasına uyğun şəkildə digər yaş qruplarının da vaksinləmə prosesində yaxından iştirakı vacibdir. Biz dünya praktikasına diqqət yetirsək, artıq görərik ki, Amerika Birləşmiş Ştatlarında açıq havada maskadan istifadə yasağı, maskadan istifadə olunmasındakı deməli, məhdudiyyətlər artıq aradan götürülür və digər ölkələrə baxsaq, Yunanistan məsələn artıq turizmlə əlaqədar olan addımları intensivləşdirməyə başlamışdır. Bütün bu məsələlər vaksinasiyadakı çatılmış müəyyən bir rəqəmlərdən sonra mümkün olur. Ona görə də biz vaksinasiyada yaxından iştirak etməklə həm qarşıdakı öz həyatımızı rahatladacaq, turizm sektorunun inkişafına bütün vətəndaşlarımız olaraq təkan verəcəyik, bu da iqtisadiyyatın digər sahələrinin inkişafına gətirib çıxaracaqdır. Həmçinin də ölkələr arası deməli, avia deməli, səfərlərini də artıq bilirsiniz ki, bəzilərinin tətbiqindəki məhdudiyyətlər arada qaldırılır. Buna misal olaraq Türkiyəni, Rusiyanı misal göstərmək olar, bizim şəhərlərimizdən Gəncəni, Gəncə istiqamətində artıq reyslərin açılması və digər reyslərin də fəaliyyət göstərməsi istiqamətində adımlar atılıb. Qeyd edək ki, Azərbaycanda indiyədək 1 milyon 800 mindən yaxın vətəndaş vaksinasiya olunub.